Ölkəmizin sosial-iqtisadi vəziyyəti göz qabağındadır. İnsanlar çətin vəziyyətdə yaşayır. Belə vəziyyətdə İslam həmrəylik oyunlarında iştirak edəcək 7 ölkənin xərclərinin qarşılanması ədalətsizlikdir. Bu fikirləri Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəhbəri Razi Nurullayev Talk TV müsahibəsində bildirdi. Azərbaycan xalqı bu cür məlumatlara çox pis reaksiya verir, çox psixoloji bir ağırlıq içərisində qalır və təbii ki, dövlət məmuruna da bu şəkildə danışmaq yaraşmaz. Azərbaycan həmrəylik oyunlarını keçirməklə bağlı öhdəlik üzərinə götürüb, təbii ki, turizmin inkişafında rol oynaya bilər, Azərbaycanın tanınmasında rol oynaya bilər, Azərbaycanın beynəlxalq imicinin düzəldilməsində rol ala bilər. Amma bu o demək deyildir ki, Azərbaycan gələ bilməyən ölkələrin xərclərini üzərinə götürsün. Bugün Azərbaycanın özünün kifayət qədər maliyyə imkanlarına, maliyyəyə ehtiyacı var. Sosial layihələr yerinə yetirilməmiş qalıb, infrastruktur layihələri yarımçıq qalıb və təbii ki, idman yarışlarına da böyük məbləğdə pulların ayrılması və bu kimi açıqlamalarda xalqın əsəblərinə çox pis toxunur. Hətta bunu etmiş olsalar belə, bunu bu şəkildə dilə gətirmək xalqa bir həqarət kimi qiymətləndirilməlidir. AXCP sədri bu da azmış kimi Gənclər və İdman Naziri Azad Rəhimovun Lady Gaga'ya 1 milyon dollar qonorar verməsini kəskin tənqid etdi. Böyük yarışlarda hər bir zaman adlı sanlı dünyaca məşhur müğənnilər gəlib iştirak edir və böyük də qonorar alırlar. Azərbaycanın belə qonorar verməsi o zaman başa düşülə bilərdi ki, Azərbaycan xalqı da Lady Gaga kimi yox, ən azından normal bir vəziyyətdə yaşaya bilərdi, normal bir əmək haqqı ala bilərdi. Amma bu yoxdur deyə, təbii ki, 1 milyon dollar məbləğində Lady Gaga'ya qonorarın ödənilməsi məqbul sayıla bilməz. Xalq da bunu məqbul saya bilməz, məqbul qəbul edə bilməz. Bu baxımdan təbii ki, mənim buna münasibətim çox mənfidir. Düşünürəm ki, bu ilki Formula 1 yarışlarında, eyni zamanda İslam həmrəylik oyunlarında bu cür lazımsız xərclərə yol verilməyəcək. Əgər yol verilsə, təbii ki, biz bununla bağlı çox sərt bir mövqe ortaya qoyacağıq. Araz Xan, Vüsal Qarayev, Talk TV.